من burada elə deyirəm meyxana bir nəfər də təndimir bu rövşənə bir nəfər də təndimir bu rövşənə ay qaqaşım laf gedə gündüz deyə lazım olsa əyrini laf düz deyə lazım olsa elə cürlə söz deyə lazım olsa elə cürlə söz deyə sözümüz də layiq olar əhsənə ay alqış edin bir dənə meydan üçün alqış edin bir dənə meydan üçün alqış edin qəşəy qəzəlxan üçün canım qurban Azərbaycan üçün canım da qurban mənim bu məhkənə yaşın getib ötür da evlənsənə Sən hərfi qarışdırırsan bir de sən xərfi qarışdırırsan öz anasam rəbiti qarışdırırsan nəzarət eləyir ziyan mərdən sənə nəzarət eləyir ziyan mərdən sənə yaşın getib qardaşım evlən sənə yaşın getib qardaşım Ay gəl sana bir sual verim xırdala xırdalı ya bilmirsən durdala mənə toyunu bizi yedir dərbala baxıb bizim bayrama öyrənsənə baxıb bizim bayrama öyrənsənə yaşın getib qardaşım evlənsənə Uşağın olsun onunla fərəhlənsənə Uşağın olsun onunla fərəhlənsənə Yaşın keçir qardaşım evlənsənə Yaşın keçir qardaşım evlənsənə Meydana söz deyək Nöşün axı biz kimsədən inciyək Bayram əmi yubileydi qeydirək Nə bomba yaşar belə səksən sənə Nə bomba yaşar belə səksən sənə Yaşın öküz keçir dayıb Hansın sözümü mənim deyirsən Riyadan evlən evlən nə deyirsən Sən də subaysan belə dərbən sənə Sən də subaysan belə dərbən sənə